bütün iştirakçılarınızı, bütün talibələrinizi təbrik edirəm. Mən də açığı şahmata həmişə hörmətlə yanaşmışam. Uşaq vaxtı marağım böyük olub, amma çox zəif oynayıram hal-hazırda mən şahmatı və qızlarımızı təbrik etmək istəyirəm. Və qızlarımızı hərəsində bir Qarabağın forması mənim adına hədiyə olacaq. Kapitana da verirsiniz, kef məlim var yoxsa? Yox, onu sonra danışardım. Bizim mətbuat xidməti. Mətbuat xidməti rəhbər Nurman buradadır. Yəni, əlaqə saxlayacaq sizlə və hər birinizə Qarabağın formasını hədiyə edəcəyik və həqiqətən ermənilər üzərindəki qələbə əlbəttə ki, bunun dəyəri yəni, tam olmazdır. Təşəkkür edirəm hər birinizə.